Siyasi məhbuslarsız Azərbaycan İctimai Alyansı 10 dekabr Dünya İnsan Hakları günündə Azərbaycan İnsan Hakları durumu ilə bağlı Ziyalılar Birliyinin ofisində toplantı keçirib. Bu günləri deməli 10 dekabr Ümumdünya İnsan Hakları günü kimi qeyd olunur və məlumat üçün bildirim ki, bu günlə əlaqədar olaraq dünyanın bir sıra ölkələrində insan hakları mövzusunda deməli geniş silsilə tədbirlər keçirilir və bizim təmsilçimiz olaraq, yəni belə deyək, mən hesab edirəm ki, Azərbaycanda insan haqlarının müdafiəsi istiqamətində çalışan elə bütün təşkilatların təmsilçisi kimi də hesab oluna bilər. Hörmətli Leyla Yunus bu istiqamətdə və digər bizim dostlarımız beynəlxalq səviyyədə bu işləri aparırlar və bu günlər hal-hazırda keçirilən tədbirlərin bir çoxunda onlar iştirak edirlər. Leyla xanım hal-hazırda Hollandiyada deməli Avropa İttifaqı və Əmrisi İnternet Təşkilatının insan haqları ilə bağlı böyük bir beynəlxalq konfransına qatılıb və orada iştirak edirlər. Bu saatlarda orada konfrans başlayıb. Həyat yoldaşı Arif Yunusla bir yerdə və o da istəyir ki, bu toplantıya Skype vasitəsilə qatılsın. Toplantıdan ardaran hadisələrində həbs olunanların ailə üzvləri 2012-ci ildə Eurovision ərəfəsində ömürlük həbs olunanların valideynləri, Roman saytının baş redaktoru Fikrət Fərəməzoğlunun həyat yoldaşı və digər siyasi məhbusların ailə üzvləri iştirak ediblər və fikirlərini bölüşüblər. Evet, narkotik atdılar. Biz əşi onun rəngini bilmirdik. 29 nəfərin hamısına silahlardan qumbar atdılar da. Ümumiyyətlə demək istəyirəm ki, eyni ssenari. Çünki o istəmirdi də siyasi məhbus kimi getsinlər də onların onun ssenarisidir. Onlar deməli, 5 ilə yaxındır. Qobustan təcrüz xanasında yatır. Bax, mənim oğlum, ümumiyyətlə demək istəyirəm ki, də ayrı təhsilli uşaqdır. Bu da Səlim Xanov Həsən Nizami oğlu. Deməli, Türk liseyini qutarıbdır, 4-5 dil bilir, sonra da qutardı narkozu maliyyə kredit fakültəsinə. Səlim Xanovlardandır da, ziyalı bir ailədəndir. Bax, bu da onların ziyalı haqqında bu dərana sama ani dvoryanskaya rodina. Bu dərə deməli ki diplomu, maliyyə krediti qutarıbdı. Onu deməli ki bu da ki bax Türk liseyində dəfələrlə ona təşəkkürünə qədər istəyiblər də o qədər yaxşı uşaq idi. Tərbiyəli gözəl bir oğlan bu gedib terrorçu ilə olar. Ay Eldar Mahmudov, ay zalım. Mən onu demək istəyirəm əsas səbəbi bax bu. Deməli ki onların tutulmağı bu nəticədir. Səbəbi də ki burdan hamısı 29 nəfər hamısı ailə təhsilli savadlı uşaqlardır. Səbəbi nədir? Onların mübarizə etməklə mübarizə aparırlar Eldar Mahmudov kimi. Onlara qarşı aparırlar. Çünki Eldar Mahmudov özü bir nömrəli cinayətkardır. Deməyim odur ki, yəni Abbas Hüseynovda onunla tutulan hər kəs, yəni Hacı Taliyev başda olmaqla, onlar hamısı qondarma ittihamlarla həbs olunublar. Yəni, o aparılan hal-hazırda məhkəmə prosesi məhsəkədən başqa bir şey deyil. Yəni, əgər normal bir dövlət olsaydı, yəni məhkəmə ədalətli keçirilsəydi, hər halda onlar bəraət alardılar, yəni azadlığa buraxılmış olardılar. Azadlığa buraxılardı, yəni bu işi xitam verərdilər, yəni bu gülməli məhkəmə prosesini davam etdirməzdilər. Lakin anormal bir məhkəməsi olan dövlətdə yəni bunu gözləmək çox gülünc olardı. Daha sonra Alyansın üzvü Leyla Yunus və həyat yoldaşı Arif Yunus tədbirə Skype vasitəsilə qoşulublar. Onlar Hollandiyada Avropa İttifaqı və Amnesty International təşkilatının tədbirində çıxış edib və tədbirin 24 saat davam edəcəyini bildiriblər. Beynəlxalq Amnesty təşkilatının Amsterdamda onların ofisindəyəm və mən və Arif artıq çıxış elədik və burada Azərbaycan nümayəndələri də var idi. 24 saat ərzində bu ev açıqdır. Bu ofis açıqdı. Amsterdamda, o biri qalan şəhərində indi bu Amsterdam Amnesty International-ın rəhbəri çıxış elədi, başladı və bizi təqdim elədi, biz çıxış elədik və o indi qaçdı o biri ofislərə, orada da çıxış eləsin və sabaha kimi bu tədbir olacaq və minlərlə adamlar sağ olun, sağ olun. Məktub göndərəcək. Əlbəttə, mən əmin deyiləm ki, kürdəxanaya bu onlara verəcək. Ancaq xayiş edirəm, hamıya deyin ki, bax, bu tədbir bugün olur və burada
deyərsən bayramla bir yerdə o bir adamlar da var. Leyla Yunus qeyd edib ki, o həyat yoldaşı və qızları yaxalarında Fuad Qəhrəmanlının və Müsəlman Birliyi Hərəkatının sədri Talih Bağırzadənin şəkilləri ilə şəhərin küçələrində gəzəcəklər.